Bak bir mama. Sürek bekleyeceğim yansımalar atmış. Dolar gelse aynı 15'ine kimi görürüz. 2 nəfər iş yoldaşıma dedim. Hər zaman düzdür yemək istəmir, biraz tərəddüd edir də, yəni istəyən kimi koyunlar da şey edirlər. Biraz şey edirlər. Dedim 120 ilə qoşulur da, yəni ucuzla. Birində iş yoldaşım qoşdu, o koyun aldı satqısıydı. Məni qoşdu, 200 manat verdim. Bunu batırdı. Şeylə mənim. Oynadı, battı bu. Şey, uduzdu da yəni. Mən də şey mənim. Üstünə çıxmadım ki, yəni pulumu beğensə görə. İndi deyirəm ki, sən bir dəfə baxdı çıxır, indi deyirəm sən qoşul. Mən mesela qazandıracağım deyirəm pul. Onu qoşacağım bir nəfər belə. Aman qoşdum. Bir nəfər adam var. Onu da deyirəm qoşum. Sonra o bir istəyim onu da qoşum. Bir dənə də uzaq. Qardaşımı deyirəm qoşaram. Karta pul kesəndə bir dənə deyirəm bana verməz. Daha özümdə olsa axı. Özüm istəyirəm qoyum, 120 dollar qoyum ki, yəni adam olsun, həm də adam olsun da. Yəni 120 dollar qoysam 5 nəfər olsa 60 dollar gəlirdi. Yəqin ki, fərqi yoxdur. Neçə qoyurlar qoysunlar. 5 nəfər olsun da. Yəni belə başa düşdüm. Bu qədər uzağa deyirəm. Qardaşımı da qoşaram. Şey verirəm. Onun adınadır. Özüm pulu özüm götürürlər. Yəni mən qoyum axı. Şey olsun da, 5 nəfər adam olsa 60 dollar hər ay arada edərsin. Buram bir keçirim.
Biz ulaşmayı dolar boy. Bizden şahsiyet götüremez. O değişim yaptım.